buraxıram mən istirahətdəyəm. Çox gözəl bir məkan, təmiz hava, müsbət aura. Və məhz bizim içimizdədir ki, biz haradayıqsa elə bizim içimizdə orada. Yəni dünyanın hansı yerində olmağımıza asılı olmayaraq bizim işimiz davam edir. Və bildiyimiz kimi hal-hazırda 13 saylı katal dövründəyik, 26 sentyabr tarixinə qədər. Çox gözəl bir aksiya şirkət tərəfindən bizlərə təqdim olunub, promo kod qazana bilirik. Və çox saylı sualları nəzərə alaraq, mən istədim sizlər üçün bir daha açıqlama, suallara cavab və video rolikimizi, bax bu gözəl bir, bizim balaca bir tablomuzda yeni şəkildə sizlərə izah edin. Deməli, biz promo kodları necə qazana bilərik və necə istifadə edə bilərik? Hər kəsi sual maraqlandırır. Nəzərinizə çatdırım ki, promo kodları ən az like, haberlik iştirakçısı olan bütün məsləhətçilər qazanacaq. Yəni, ən az minimal sifarişi yerləşdirənlər bildiyiniz kimi haberlikdə like, haberlik iştirakçısıdır. Hansı ki, 12 saylı kataloqda da fəaliyyət göstərib, 13 saylı kataloqda da minimal sifarişini yerləşdiribsə, həmin məsləhətçilərə 2 ədəd promo kod hədiyə veriləcək. Və məsləhətçimiz 50 baldan 99 bala qədər sifarişini yerləşdirirsə, baxın burada qeyd edeyim sizin üçün. Demək, like haberlik iştirakçısı keçən katalog dövründə 30 manat məbləğində və indiki katalog dövründə ən azı 30 manat məbləğində sifariş yerləşdirənlərə 2 promo kod hədiyə veriləcək. Əgər məsləhətçi 50 baldan 99 bala qədər sifariş yerləşdirirsə bu katalog dövründə və ödənişli katalog bitənə qədər edirsə, bu zaman həmin məsləhətçiyə 5 ədəd promo kod verilir. Yox, məsləhətçi 100 bal və daha yuxarı sifariş yerləşdirirsə, bu zaman məsləhətçiyə 8 ədəd promo kod hədiyə olunacaq. Əgər məsləhətçi direktor statusundadırsa açılmış, təsdiqlənmiş, fərqi yoxdur. Direktor statusunda olan məsləhətçilərimiz bu zaman şəxsi bal, 100 bal edən zaman 21 ədəd promo kod əldə etmiş olacaq. Fərqi yoxdur. Məsləhətçi, əgər bu katalog dövründə, 13 saylı katalog dövründə direktor statusu açıqsa, o zaman 100 bal şəxsi bal edibsə, bu zamanda məsləhətçiyə 21 ədəd promo kod hədiyə veriləcək. Və suallar meydana çıxır ki, əgər məsləhətçi bu katalog dövründə qoşulubsa, yəni 13 saylı katalog dövründə haberli şirkətinə qeydiyyatdan keçirsə, komandamızdadırsa, həmin məsləhətçiyə də mi promo kod hədiyə olunacaq? Bəli, olacaq. Həmin məsləhətçi yalnız 50 bal dəyərini sifariş eləşdirsə, baxın, yeni məsləhətçi 50 bal dəyərini sifariş eləşdirərsə, bu zaman ona da 5 ədəd promo kod hədiyə olunacaq. Yeni haberli şirkəti heç kimi əli boş buraxmayacaq, sadəcə olaraq aktiv olmaq lazımdır. Baxın, mən sizə göstərim. Deməli, bir daha təkrar edirəm ki, baxın, əgər məsləhətçi like haberlik iştirakçısıdırsa, yəni o 70%-li kupon qazanan bir məsləhətçidirsə, bu zaman, deməli, 12 saylı katalog dövründə 30 manat məbləğində, 13-də də ən azı 30 manat dəyərində sifariş eləşdiribsə minimal məbləğ, bu zaman şirkət tərəfindən 2 ədəd promo kod hədiyə olaraq qazanacaq. Məsləhətçi 50 baldan 99 bala qədər sifariş eləşdirsə bu katalog dövrünü və ödənişli edibsə, bu zaman 5 ədəd promo kod hədiyə qazanacaq. Məsləhətçi 100 baldan yuxarı sifariş eləşdiribsə, bu zaman 8 ədəd promo kod hədiyə qazanacaq. Əgər məsləhətçi direktor statusundadırsa, bu zaman 21 ədəd promo kod hədiyə qazanacaq. Fərqi yoxdur. Bu katalog dövründə, 13 saylı katalog dövründə əgər direktor statusu açıbsa, o zaman yenə də 21 ədəd promo kod qazanacaq və yeni məsləhətçidirsə, yalnız 50 bal dəyərini sifariş eləşdirsə, bu zaman 5 ədəd promo kod hədiyə olaraq qazanacaq. Və bu promo kodlar nədir? Promo kodların hər birində 30 manat pul mükafatı var. Siz bu pul mükafatı necə istifadə edə bilərsiniz? Deməli, siz növbəti katalog dövründə öz komandanıza məsləhətçilər dəvət edən zaman həmin sizə verilən promo kodları siz məsləhətçinin şəxsi kabinetində xüsusi bölmədə yerləşdirəcəksiniz və həmin anda məsləhətçinin koduna avtomatik olaraq şəxsi hesabına 30 manat pul mükafatı yüklənəcək.
və o 30 manat pul mükafatını necə istifadə edəcək? 90 manat katalog qiymətini sifariş eləşdirəcək. 20% endirim çıxdıqdan sonra 75 manat və ondan da 30 manat çıxacaq və cəmi 45 manat pul ödəyəcək. Bu da demək ki, məsləhətçi 90 manat sifariş eləşdirəcək, 45 manat ödəniş edəcək. Və nəzərinizə çatdırım ki, bir də bir məqamı diqqətlə yadda saxlamaq lazımdır ki, və vacibli bir məqamdır ki, siz bu katalog dövründə promo kod qazanmışsınızsa, mütləqdir ki, sizin öz qeydiyyatınızda, şəxsi məlumatlar bölməsində mütləq sizin şəxsi nömrəniz olsun. Kiminsə nömrəsinə qeydiyyatdan keçmiş məsləhətçi olarsa, bu zaman həmin kodlar həmin adama gedə bilər və yaxud da ki, bildiyiniz kimi şirkətimiz e-mail poçtalara, yəni bizim elektron poçtamıza məlumatları daha yəni tez ötürür və yaxud da adətən bizim poçtamıza ötürdüyünə görə vacibdir ki, siz şəxsi məlumatlar bölməsində mütləq öz poçtanızı düzgün şəkildə qeyd edəsiniz ki, sizə gələn promo kodları itirməmək üçün. Deməli, bizim bu katalog dövrü biləcəyimiz nə var? Eləyə biləcəyimiz ən deməli, başlıca odur ki, biz komandamıza bu haqqında mütləq məlumat verməliyik ki, şirkətimizdə belə bir gözəl aksiya var. Bu zaman ördəklərin də səsi gəlir, maraqlıdır, təbiət qoynundayam. Və biz şəxsi kabinetimizdə həm poçtamızı, elektron ünvanımızı, həm də telefon nömrəmizi düzgün şəkildə, əgər olmayıbsa, yenidən onu bərpa eləyib, təsdiqləmək lazımdır. Və eləyə biləcəyimiz üçüncü əsas məsələ odur ki, biz sifarişlərimizin ödənişini, katalogumuzu tən gününə kimi ödəməliyik ki, biz həmin promo kodları əldə etmiş olaq. Odur ki, dayanmayın, 26 sentyabr tarixinə qədər şirkətimiz çox gözəl bizə imkanlar verir, katalogumuzun gözəl aksiyası, baxın bu gözəl promo kodları qazanmaq şansı və biz bu kataloqda qazandığımız promo kodlarla növbəti katalog dövründə komandamıza məsləhətçilər dəvət edib, onlara 30 manat pul mükafatı, yəni kodumuza düşən pul mükafatını verməklə çox gözəl biznesimizi inkişaf elətdirə bilərik, komandamızı böyüdə bilərik. Uğurlar və bol şanslar tüm Faberlik komandasına, tüm Faberlik ailəsinə diləyirəm. Və Faberlik nömrəli şirkətdir. Hər zaman da vaxt belə gözəl aksiyalarıyla seçilir. Heç yerdə analoğu olmayan bir aksiyalar və gözəl imkanlar. Uğurlar sizə, dəyərli Faberlik ailəsi. Baxın, bu çox asandır, bunu hər kəs eləyə bilər. Çalışın ki, daha çox promo kod qazanın. Çünki daha çox promo kod sizin daha